Bizlər bəzən dualarımıza cavab verilmədiyini düşünürük. Ancaq Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem demişdir ki, Allah Azze ve Celle duanıza üç yolla cavab verir. Birincisi, Allah ondan nə istəsəniz, onu sizə verər. İkincisi, Allah bu dua ilə sizə deyə biləcək zərərin qarşısını alar. Yəni, Allah bu duanıza sanki yox deyə cavab verər və bu sizin üçün daha yaxşı, daha xeyirli olar. Üçüncüsü isə, Allah o duanın qəbulunu sizin üçün ahirətə saxlayar. Yəni ki, etdiyimiz heç bir dua boşuna deyildir. Hətta İblisin duası belə boşuna deyildi. Rasulullah sallallahu aleyhi və səlləm səhrada itən bir adam haqqında danışarkən deyir ki, o adam, ey Rəbbim, ey Rəbbim deyib dua edərək yalvarır. Amma onun yediyi haram, içdiyi haram, geyindiyi haram, malı haram idi. Bu insanın duasına necə cavab verilə bilər? Allah Teala Quran-ı Kerimdə şeytanın belə dediyini bildirir. Ey Rəbbim, insanların dirildiləcəkləri günə qədər mənə möhlət ver. Alimlər şeytanın bu istəyinin qəbuluna iki fikir deyiblər. Birincisi, şeytan etdiyi günaha qədər, yəni qovulduğu günə qədər yaxşı biri idi. Bu isə onun duasına gətirdiyi bir sərmayə oldu. Yəni, duasının qəbulu üçün əvvəlki yaxşı əməllərindən istifadə etdi. Alimlərin səbəb olaraq göstərdiyi şeylərdən biri bu idi. Bəzən Allah pis bir insana belə istədiklərini verə-verə onu lənətləyər. Salih bir insana isə istədiklərini verməyərək ona mərhəmətini yağdırar. Bir sözlə, bəzən pis bir adamın duasının qəbulu belə onun üçün bir lənətdir. Və şeytana möhlət verilməsi heç də onun üçün yaxşı bir şey deyildi. Çünki bu onun cəhənnəmini pisləşdirir, yəni onun cəhənnəmə sürükləyirdi və onun əzabını daha da artırırdı. O etdiyi dua ilə Allah Azza və Cəllədən yaxşı bir şey yox, pis bir şey istədi və Allah da ona möhlət verdi. Amma bu onun üçün yaxşı bir şey deyil, böyük bir cəza oldu. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.